Madaqaskar təxminən 70 milyon ildir təcrid olunmuş ada olub. Bu təcrid unikal endemik faunanın inkişafına səbəb oldu. Təxminən 2000 il əvvəl insanlar orada yaşayana qədər Madaqaskarın ada halına gəldiyi zaman mövcud olan növlərdən və ya daha sonra dənizi keçərək Madaqaskara keçən növlərdən törəyən çoxlu böyük və qeyri-adi heyvanlar yaşayırdı. Ekoloji boşluqlar çox vaxt Afrika materikindəkilərdən tamamilə fərqli tarixə malik heyvanlar tərəfindən dolduruldu. Bu endemik Malaqas heyvanlarının böyük bir hissəsi insanların, xüsusən də megafaunanın gəlişindən bəri məhv olmuşdur. Buna və kütləvi meşələrin qırılmasına baxmayaraq, Madaqaskar hələ də böyük əksəriyyəti dünyada bənzəri olmayan inanılmaz vəhşi təbiətə ev sahibliyi edir. Madaqaskar 50-dən çox milli park və digər qorunan qoruqları ilə ekoturizm üçün əsas yerdir. Materik Afrikadan olan quru məməlilərinin yalnız 4 müstəmləkəçilik hadisəsi olduğuna inanılır. Onlar Madaqaskara tenreklərin, liamurların, ət yeyənlərin və nesomin gəmiricilərinin əzdadlarını gətirdilər. Digər məməlilər kolonizasiyaları, amfibiya begemotları və yarasalar idi. Liamurlar Madaqaskarın məməliləri arasında ən məşhurudur. Onlara yalnız Madaqaskarda rast gəlmək olar. Meymunlar və digər rəqiblər olmadığından bu primatlar geniş yaşayış mühitinə uyğunlaşdı və çoxsaylı növlərə çevrildi. Tenreklər Madaqaskar üçün xarakterik olan başqa məməlilər qrupudur. Bu kiçik və orta ölçülü canlıların dünya növlərinin əksəriyyəti adada yerləşir. Adada gəmiricilər zəif təmsil olunur. Hamısı Nesomney alt ailəsinə aid olan bir neçə yerli növlə təmsil olunur. Bunlara nəsli kəsilməkdə olan böyük Malaqas nəhəng siçovlu daxildir. Uçmaq qabiliyyətinə görə adaya daha çox müxtəlif yarasalar gəlmişdir. Bununla belə, bunların yalnız 1/3 endemikdir ki, bu da quru məməlilərinin digər qruplarına nisbətən daha azdır. Adada karnivoranın 8 üzvü var. Hamısı indi endemik Eupleridae ailəsində təsnif edilir. Pişiyə bənzər fossa bunların ən böyüyüdür. (2008-ci ilə kimi rəsmi olaraq liamurun 99 növü və at növü vardır. Onlardan 39-u 2000-2008-ci illər arasında zooloqlar tərəfindən təsvir edilmişdir. Həmin il IUCN tərəfindən qiymətləndirilmiş 51 növdən 43-ü müəyyən dərəcə təhlükə altında olan növlər kateqoriyasına aid edilmiş, 6 növ isə ən yüksək risk təyinatı olan kritik təhlükə altında kimi təsnif edilmişdir. 2012-ci ildə qiymətləndirmələr xeyli daha bədbin oldu. Malaqasi ət yeyənləri arasında ilk növbədə pişiyə bənzər bir heyvan olan fossa var. Digər Malaqas ət yeyənlərinə Phaneroca fossana daxildir. Elmi adına baxmayaraq fossa ilə qarışdırılmamalıdır. Həm də Malaqasi kiçik dişli misk kimi tanınan çox oxşar adlandırılmış Phaneroca ilə qarışdırılmamalıdır. Madaqaskarda 5 növ manqus, həmçinin adaya gətirildiyi güman edilən ət yeyən heyvanlardan biri olan kiçik Hind sivininə də rast gəlinir.
Afrika materikində 3 növ tenrikə rast gəlinir. Tenriklərin əksəriyyəti təxminən 30 növünə Madaqaskarda rast gəlinir. Onlar bir çox fərqli nişlərə yayıldılar. Məsələn, tor ayaqlı tenriklər görünüşü və davranışı ilə çay susamurlarına bənzəyir. Kiçik kirpi tenrik öz adaşı kirpiyə bənzəyir. Madaqaskarda 30-a yaxın yerli gəmirici növü məlumdur. Onlardan 3-ü indi nəsli kəsilmişdir. Onların hamısı Nesomnimroy alt ailəsinin üzvləridir. Bunlar həmçinin siçana bənzər formalar, ağac siçanları, fossorial növlər və dovşana bənzər formalarla müxtəlif boşluqlara yayıldı. Madaqaskarda təxminən 69 növ yarasa məlumdur. Onların yarısından çoxu adaya endemikdir. İnsan Madaqaskara gəldikdən bəri ən az 17 növ liyamurun nəsli kəsilmişdir. Bunların hamısı sağ qalan liyamurların növlərindən daha böyük idi. Bunlara nəhəng ayı daxildir. İndiki növlərdən 3-5 dəfə böyük olduqları təxmin edilir. Madaqaskarda 280-ə yaxın quş növü var və bu cinsdən 200-ə yaxını qeydə alınmışdır. Böyük bir tropik ada üçün bunlar nisbətən aşağı rəqəmlər olsa da, yüksək endemizm dərəcəsi var. 100-dən çox quş növü endemikdir və onlardan 49-u 50.000 kvadrat kilometrdən az əraziyə malik məhdud diapazonlu endemikdir. Madaqaskar üçün unikal və yalnız Komor adaları ilə paylaşılan 5 quş ailəsi var. Muzitlər, yer kürələri, kukuroller, asitlər və banqalar. Bundan əlavə, son tədqiqatlar göstərir ki, bir neçə nəğmə quşu yeni bir endemik ailədə birləşdirilməlidir. Malagasi bülbülləri. Madaqaskara nisbətən az sayda sürünən ailəsi və cinsi çatmışdır. Lakin onlar 260-dan çox növə şaxələnmişlər. Bunların 90%-dən çoxu endemikdir. Bu qələmunlar çox yaxşı təmsil olunurlar və dünyadakı növlərin 2/3-ü orada tapılır. Madaqaskardakı digər kərtənkələ qrupları gekkonlar, dərilər, quşaq quyruqlu kərtənkələlər və iguanitlərdir. Adada 60-dan çox müxtəlif ilan var. Bunların heç biri insana zərərli deyil. 6 quru tısbağası növü, 5 endemik və 1 introduksiya edilmiş növ var. Quru tısbağalarına Afrika dəbilqəli tısbağası, sarı qarınlı palçıq tısbağası və Şərqi Afrika qara palçıq tısbağası daxildir. Sahillərdən iri dəniz tısbağası, yaşıl dəniz tısbağası və şahin dəniz tısbağası yuva qurmaq üçün istifadə edirlər. Zeytunlu dəniz tısbağası isə burada yem axtarır. Madaqaskarın ən böyük sürünənləri dərisi üçün ovlandığına görə çox nadir hala gələn Nil timsahıdır. Madaqaskar bu qələmunların geniş çeşidli endemik növləri üçün qaladır və gündüz gekkonları üçün radiasiya nöqtəsi hesab olunur. Mövcud olan 2 iguana cinsinin digər iguanalarla bazal əlaqəsi var və Afrikadan ayrıldıqdan sonra adada mövcud olduğu güman edilir. Madaqaskar böyük başlı tısbağası, hörümçək tısbağası, düz ayaqlı hörümçək tısbağası, radiasiyalı tısbağa və şum tısbağası nəsli kəsilməkdə olan növlərdir.
Madaqaskarda müntəzəm olaraq yeni növləri tapılan 290-dan çox amfibiya növü var. Bunların demək olar ki, hamısı endemikdir və əksəriyyəti ilkin meşələrlə məhdudlaşır. Madaqaskarda tapılan məşhur amfibiya növlərinə misal olaraq pomidor qurbağası və qızıl mantella qurbağası daxildir. Madaqaskarda endemiklərin çox yüksək olduğu zəngin şirin su balıq faunası var. Tam müxtəliflik qeyri-müəyyəndir. Çünki yeni növlər mütəmadi olaraq təsvir edilir və növlər kəşf edilməmişdən əvvəl yoxa çıxmış ola bilər. Hesablamalara görə adada şirin su ilə məhdudlaşan 135-150 balıq növü var. Bunlar arasında tamamilə Madaqaskarla məhdudlaşan 2 ailə Enchiriet yayğın balığı və Madaqaskar göy quşağı balığı var. Bundan əlavə bir neçə cins Madaqaskarda endemikdir. Madaqaskarın coğrafi tarixi adanın digər heyvan və bitki qruplarında görülənlərlə müqayisə oluna bilən qeyri-adi biocoğrafi nümunələrlə nəticələnmişdir. Madaqaskarda şirin su balıqları faunası yaşayış yerlərinin itirilməsi, həddən artıq balıq ovu və introduksiya edilmiş növlər səbəbindən kəskin şəkildə azalmışdır. Madaqaskar çoxlu sayda böcəklərə ev sahibliyi edir. Onların əksəriyyəti endemikdir. Böcəklər və güvələr kimi bəzi qruplarda minlərlə növ mövcuddur. Madaqaskarda təxminən 100 min böcək növü və sayı var. Böyük Madaqaskar tarakanı da daxil olmaqla 100-dən çox tarakan var. Madaqaskar ağcaqanadlarına 235 növ daxildir. Bunlardan 138-i endemikdir. Madaqaskarda dünyanın ən kiçik arısı bədəninin uzunluğu 2 mm-dən az olan Laetragona bitica və bir neçə digər Meliponin növləri yaşayır. Darwinin qabıq hörümçəyi 2009-cu ildə kəşf edilib. O, ən güclü və ən böyük hörümçək torlarını hazırlamaqla məşhurdur. Bu hörümçəyin istehsal etdiyi ipək digər adi hörümçək ipəyindən 2 dəfə güclüdür. Madaqaskarda bir neçə endemik şirin su xərçəngkimləri var. Madaqaskar ətrafındakı dənizlərdə onurğasızlar da daxil olmaqla yüksək müxtəliflik vəhşi təbiət var. Sahil ətrafında, xüsusən qərbdə hələ də böyük bir maqrov bataqlığı var və adanın ətrafında geniş mərcan rifləri var. Minlərlə balıq növü, o cümlədən nadir selakant var. 4 növ dəniz tısbağası çimərlikdə böyüyür. Lakin bir çoxu yerli əhali tərəfindən yemək üçün götürülür. Balinalar üçün donqar balinalar cənub-qərb sahillərində çoxalır. Məsələn, Saint-Marie, Omura balinaları, xüsusən Nosibi ətrafında Madaqaskar yaylasındakı cücə mavi balinalar və Malaqas sahilləri boyunca yavaş-yavaş artan cənub ağ balinalar.